Amerikalı aktör Arnold Schwarzenegger'in Almanya'nın München havalimanında saxlanılmasına səbəb olan saatin qiyməti kəskin bahalaşıb. Daha önce başlangıç qiyməti 20.000 avro təyin edilsə də, indi bu rəqəm 50.000 avroya qaldırılıb. Gömrükdə baş verən insidentdən sonra onlarla kolleksiyacı bu modelə maraq göstərməyə başlayıb. Bu, hazırda dünyanın ən çox baxılan saatıdır, deyə zarafat edən 76 yaşlı aktör saatı hələ də həraca çıxarmaq niyyətində olduğunu vurgulayıb. Qeyd edək ki, sözü gedən saat aktör üçün xüsusi hazırlanıb və o, saatı bir neçə filmdə istifadə edib. Saatda aktörün bədəni təsvir olunub və üzərində Arnold Klassik yazısı həkk olunub. Dünyada cəmi 20 belə saat var. Bu saata görə o, 3 saat polis bölməsində saxlanılıb. Sonra saatin dəyərini, cərimeni və vergiləri ödəməyə məcbur edilib. O, 35.000 avro ödədiyidən sonra sərbəst buraxılıb. Schwarzenegger özü saatı hər acıda satmaq və pulu iqlimi qorumaq üçün istifadə etmək niyyətindədir.